Laçın rayonu Azərbaycan Respublikasının cənub-qərbində dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı rayonları, qərbdən isə Ermənistan Respublikası ilə həmsərhəddir. Dünyada ən nadir ağac sayılan qırmızı dəmirağac meşələri, çoxlu mineral suları, kobalt, uran, civə, qızıl, dəmir, müxtəlif rəngli mərmər yataqları, həddindən çox dərman bitkiləri və s. vardır. Rayonun mərkəzi Laçın şəhəridir. 1992-ci il xalqımızın tarixinə ən ağır, müthiş bir il kimi daxil oldu. Dağlar qoynunda yerləşərək öz gözəlliyi ilə aləmə meydan oxuyan, hər daşında bir sir yatan Laçın düşmən tapdağına keçdi. Laçın da Şuşa kimi mühim hərbi strateji əhəmiyyətə malik idi. Laçın odlara qalanaraq tamamilə dağıldı. Sərvəti talan olunaraq Ermənistana daşındı. Mədəniyyət ocaqlarımız, tarixi mirmarlıq abidələrimiz, torpaqlarımız düşmən tapdağına keçdi. Laçın da öz taleyinin ən ağır günlərini yaşayırdı. Həm yerlilərimiz öz torpaqlarından aralı düşərək Respublikamızın müxtəlif bölgələrinə səfərləndi. 1992-ci ildən dağlar gözəli Laçın erməni daşnaqlarının ayaqları altında inildəyirdi. Laçınlılar isə ölkənin müxtəlif ərazilərində köçkün vəziyyətdə yaşayırdılar. Laçınlılara dövlətimiz və soydaşlarımız tərəfindən nə qədər qayğı və diqqət göstərilməsinə baxmayaraq, onlar yurt həsrəti ilə çırpınırdılar. Ölkə başçısı İlham Əliyevin bu istiqamətdə apardığı siyasət deməyə əsas verir ki, torpaqlarımızın işğaldan azad ediləcəyi 1 milyondan artıq qaçqın köçkünümüzün, o cümlədən Laçınlıların öz yurtlarına qayıdacaqları gün uzaq deyildi. İlham Əliyevin uğurlu uzaq görən siyasəti nəticəsində düşmən tapdağı altında olan torpaqlarımız xilas olundu.